Ramazan ayında, Allah ayında, Ramazan ayında, Allah ayında. Salam, əziz və dəyərli, çox hörmətli dostlar, çox hörmətli izləyicilər, hər birinizi səmimi qəlbdən salamlayırıq bu gözəl ayda, bu gözəl günlərdə, bu bərəkətli, bu rəhmət yağışının yağdığı bu mübarək ay və günlərdə sizləri salamlayırıq. Bugün Ramazan ayının 6-cı günüdür, dəyərli dostlar. Ramazan ayının 6-cı günüdür və həftənin 2-ci gününü göstərir bugün. Və artıq demək olar ki, Ramazan ayında bir həftəyi tamamlayırıq. İnşallah ki, demək olar ki, bir həftəyi geridə qoyduq, tamamladıq və bildiyiniz kimi artıq saatlar 19:30-u göstərir və artıq orucular çoxdan açıldı. Və qabağınızda bir stəkan çayla inşallah ki bir stəkan çayla bizi izləyirsiniz. Dostlar bizə bildirir ki, belə gözəl şərhlər gəlir, fikirlər bildirilir. Çox təşəkkür edirəm dəyərli dostlar, çox minnətdaram. Əlimizdən gələn qədər sizlərin xidmətinizdə olacağıq inşallah ki. Bilirsiniz ki, Ramazan ayında biz xüsusi silsilə mövzu ətrafında çıxış edirik. Bu mövzunun adı qulluğun mahiyyəti adlı belə geniş, çox əhatəli və silsilə çıxışımız 29 gün boyunca davam edəcəkdir inşallah. Bugün 6-cı gündəyik və bundan əvvəlki 5 gündə, yəni bundan əvvəlki günlərdə biz xeyli nəticələr çıxartdıq, xeyli nəticələr aldıq və bunun nəticəsində də dəyərli izləyicilərimiz biz artıq mövzu haqqında ümumi bir anlayış bizdə formalaşdı. Onu deyim. Elə bil ki, ilk 5 mövzumuzda biz mahiyyət adı üstündə qulluq nədir, qulluğun mahiyyəti nədir, niyə qul olmalıyıq, bunların ətrafında danışdıq və artıq bizdə gözümüzün önündə o formalaşdı, belə deyək. Bildiyiniz kimi bugün keçən çıxışlarımız öz yerində, qaranlıq qalan bir şey yoxdur. Şükür bugün qulluq qorxudurmu yoxsa sevgidirmi? Bu mövzu ətrafında biz danışacağıq. Bugünkü mövzu budur. Qulluq qorxudurmu yoxsa sevgidirmi? Baxın, bugünkü danışacağımız mövzu budur. Ümumiyyətlə qulluq bir qul sırf qorxmalıdırmı yoxsa sırf sevməlidirmi? Hər şeydən öncə, ilk öncə biz bu sualı verməliyik. Qul qorxmalıdırmı yoxsa sevməlidirmi? Bu sualın cavabını axtarmalıyıq. İlk öncə bunu qeyd edək biz xüsusi olaraq ki, qul nə sırf sevgi ilə əhatələnməlidir, kifayətlənməlidir, nə də ki, sırf qorxu ilə kifayətlənməlidir. Bunların hər ikisinin paralel istifadə edilməsi mühümdür. Bunların hər ikisinin paralel istifadə edilməsi çox lazımi bir şeydir. Paralel istifadə edilməsi mühümdür. Burada belə bir xətt var amma, burada belə bir şey var. Hər şeydən ilk öncə belə deyək ki, normal vicdanlı bir şəxs titulunda bu, yəni bu nöqteyi nəzərdən danışırıq. Hər şeydən ilk öncə, ümumiyyətlə, hər şeyin başlanğıcında ilk öncə qorxu ilə başlayır hər şey. Başa düşürsünüz? O məsuliyyət hissi, o misal üçün nə bilim cəhənnəmə düşmə hissi, ibadətlərim görəsən doğrudurmu hissi, filan hərəkətim necə oldu, qorxu. Bu vicdan qarışıq. Hər şey ilk öncə qorxu ilə başlayır. Daha sonra uca Allahı və onun dinini tanıdıqca artıq nəinki qorxmaq, artıq burada Allaha və onun dininə, peyğəmbərlərinə, imamlarına artıq get-gedə məhəbbət, sevgi yaranmağa başlayır. Artıq get-gedə onları sevməyə başlayırsan. Bir sevgi əmələ gətirir. Amma bu sevgi ilə paralel qorxu da olur. O qorxu da sevgidən əmələ gələn
əslində bir qorxu olmuş olur. Niyə? Çünki sırf qorxmaq deyəndə belə o bildiniz də nə deməksə, belə ürkmək, qorxmaq, xeyr, o mənada yox. Ona olan hörmətdən, izzətdən dolayı şəkildə qorxmaq lazımdır. Təbii ki, Allahın qəzəbindən qorxmaq da çox mühümdür. Elə bədənin tir-tir əsməsi də çox yeri gələndə lazımi bir şeydir. Bu öz yerində. Amma ki, insan nə qorxu duyğusunu itirməlidir, nə də ki, sevgi duyğusunu itirməlidir. Niyə? Çünki insanoğlu sevgi ilə yoğrulur, belə deyək ki, onun mayası, belə deyək ki, məhəbbətlə yoğrulur və insan qəlbinə o məhəbbətə daxil etdiyi zaman artıq istər-istəməz bir şeylərin dəyişdiyini görəcək, dəyərli dostlar. Yəni, bunun özü də sabah danışacaq bu mövzu ətrafında. Sabahki mövzumuz şuurlu bəndəlik haqqındadır. İndi qabaqcadan bir məlumat verməyim, elə başa düşürəm ki, ziyanı olmaz. Bu zaman insan şuurlanır. Şuurlu olan şəxs də ətraf aləmi seyr etdikcə artıq oradan bir məna çıxardır özünə. Bir məna çıxardır. Bundan əvvəlki çıxışlardakı qeyd etmişdik. Təkrar qeyd eləməyim də elə bilirəm, bir ziyanı yoxdur. Məsəl üçün, bir alim gecə vaxtı göyə, səmaya baxdığı zaman sadəcə bir kütlə, bir ulduz, ay və s. bunu görür. Bir qat, ozon qatı falan dedikləri elmi yöndən bunu görür. Məsəl üçün, amma bir filosof baxdığı zaman artıq orada fərqli şeylər də görməyə başlayır. Yəni, burada baxdığın, o gördüyün şeyi də mənalandırmaq çox mühümdür, dəyərli dostlar. Məna gətirmək çox mühümdür. Yəni, çünki gələcək sabah danışacaq bu mövzu ətrafında. Əvvəlcədən deyim, sabah təkrar edək, bir problem yoxdur. İnsan dedik ki, belə bir şey var. Nəyə görə sual yarana bilər ki, filosof niyə orada başqa bir şeylər görməyə başladı? Əslində belə bir şey var. Bizim xəbərimiz olmasa belə bütün yaradılış aləmi hər an, hər saniyə yenilənməkdədir. Özünü təzələməkdədir. Bunu anlamaq çox mühümdür. Bunu bilmək çox mühümdür. İnsan bəzən axtardığı həqiqəti 1000 dənə oxuduğu kitabda yox, bir 5 dəqiqəlik bir ağacın altında oturub bir dağa və yaxud da bir ağaca, başqa bir təbiətə baxdığı zaman onun cavabını almış olur. Yəni, o təfəkkürün nəticəsində o cavabı almış olur. Başa düşürsünüz? Bu nə deməkdir? Buradan da biz belə nəticə çıxarırıq ki, qorxu da öz yerində olmalıdır, sevgi də öz yerində olmalıdır. Yəni, bunların paralel istifadəsi çox mühümdür, dəyərli dostlar. Bunların paralel şəkildə istifadə edilməsi, baxın, bu həqiqətən də çox mühüm bir şeydir. Doğrudan da çox mühümdür və bu zaman artıq hər şey mənalı olmağa başlayır. İnsan aldığı insanın aldığı elmi hikmət vasitəsilə qəlbinə daxil etməlidir və o elmdən bir həqiqət axtarmalıdır. İnşallah belə bir mövzu başlamışam yazmağa. Dəyərli dostlar, fəlsəfə tarixi də indidən də bəlkə elan vermiş oldum. Bilirsiniz, biz orada ağıl və yaşayışını dostlar da biraz işlər olur. Həm də Ramazan ayıdır, mübarək Ramazan ayıdır. İndi tez-tez o çəkilişləri eləyə bilmirik. İndi günlük belə çıxışlarımız da var. Mən keçən dəfəki çıxışlarımızda buna bu haqda məlumat vermişdim. Ağıl və yaşayış haqqında biz təxmini bir 6-7 çıxış etdikdən sonra, bir uzaq 8, mən planımda 8 tutmuşam. 8 çıxışdan sonra biz həqiqət axtarışı, elə bir həqiqət axtarışı adlı bir mövzuya başlayacaq orada. Həqiqətən o mövzu da çox dərin olacaq. Hər ikisi də öz yerində təbii ki də.
Yəni insan belə deyək ki, öyrəndiyi elmi də mənalandırmalıdır və həqiqətən o istək çox mühümdür. İstək burada çox mühüm rol oynayır və təbii ki də bizə lazım olan şey də ondan ibarətdir ki, biz hər daim öz ibadət və itaətlərimizi etməliyik, sevərək etməliyik, istəyərək etməliyik. Yeri gələndə qorxmalıyıq. Niyə qorxmalıyıq? Nəfsimizə məğlub olarıq. Qorxusuyla bədənimiz bir belə deyək ki, oyanmalıdır. Yəni burada heç bir qıraq bir belə bir problem yoxdur dəyərli dostlar. Nə mənada? Çünki İnsan belə deyək ki, sırf belə sevgi ilə getsə, qorxuyu da itirsə, bu zaman heç nədən çəkinməyə bilər və bu onun nəfsini, bu həmin şəxsin nəfsi tərəfindən aldadılmasına gətirib çıxara bilər insanı. Bu şey var. Amma sırf qorxu ilə hərəkət etdikdə, artıq o sevgi hiss etmədikdə, artıq o ibadəti sırf istədiyi üçün yox, cəhənnəm xofu üçün, yəni cəhənnəm qorxusuyla edir. Yəni sırf səmimi qəlbdən istəklə etmir. Bu da düzgün yol deyil. Deməli, burada biz belə nəticə aldıq. Burada sırf bizə lazım olan mühüm hər ikisini paralel istifadə etməkdir və hər ikisini paralel istifadə etməklə o qəbul etdiyimiz, o öyrəndiyimiz elmi mənalandırıb həqiqi hədəf yolunda və həqiqətə çatmaq yolunda əmin addımlarla addımlamalıyıq və bilirsiniz ki, Allah da insana çox kömək olur. Yəni, insan doğru yolda addımlasa, Allahın köməklərini həqiqətən diqqətlə baxsa, görmüş olar, dəyərli izləyicilər. Ona görə qorxu və sevgiyi paralel şəkildə istifadə etmənin mühümlüyünü də biz burada açıqlamış olduq, dəyərli dostlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm, dostlar. Hələlik burada dayandırıram. İstəyirəm, bax, indən belə ki, bu 2-3 mövzu istədim, gördünüz, elə sırf qeydsiz, telefonda yazıram mən həmişə qeydləri, vaxt çatdıra bilmirəm deyə, inanın. Ona görə də, dəyərli dostlar, istəyirəm belə sırf səmimi danışaq, mübarək Ramazan ayıdır. Ona görə də hələlik bugünlük burada bitirirəm, dəyərli dostlar. Bizi izlədiyiniz, dinlədiyiniz üçün təşəkkür edirəm. Sabahdan etibarən təkrardan öz saatında. Sabah görüşəcəyik. Sabah şuurlu bəndənin xüsusiyyətlərini və şuurlu bəndə nə deməkdir haqqında danışacaq. Yenə başlığımız qulluğun mahiyyətidir. Bugün hələlik qutarıram. Dəyərli dostlar, Allah tutduğunuz oruçları ən ali dərəcədə qəbul eyləsin. İnşallah sabah görüşəcəyik. İnşallah ki, sabah Ramazan ayının 7-ci günüdür və biz bir həftəyi artıq rəsmi olaraq geridə qoymuş olacaq. Bugünlük bitirirəm. Siz bizi izlədiyiniz, dinlədiyiniz üçün təşəkkürlərimi bildirirəm, dəyərli dostlar. Sabah eyni vaxtda görüşmək ümidi ilə sağ olun, var olun, özünüzə yaxşı baxın. Təşəkkürlər. Ramazan ayında, Allah ayında, Ramazan ayında, Allah ayında.